Sen boylanır gürür. Biz de yaşayırız her iki hissi. Şehidim, mezarın nurlu görünür. Bilirim hiç zaman şehitler ölmez. Şehitli torpağa vətən deyirdi. Şehidi olan bir vətən bölünmez. Şehitsiz bir ölkə vətən deyirdi. Ana oğlun şehit olup, arzusuna çatıp gelip, başını salamat getirip, ürəyini atıp gelip, gözleri yuxu bilməyib, baş əyməyib, əyilməyib, o yaşayır, o ölməyib, tabutunda yatıp gelip, ovcunda tutup torpağın, bu şehidin öp ayağın, ayakları Qarabağın, palçığına batıp gelip. Evet. Birinci savaşta öldü atası, adını taşıdı çorpa balası. Şuşa qalasında kaldı döyüşdə, şahid oldu onun igid balası. Bu möcüzə deyil alın yazısı, qara talihimin qara yazısı. Həm şahid anası, həm şahid qardısı, Tanrının yazdığı alın yazısı. Vətən müharibəsində biz qələbə qazandıq. Biz qələbə qazandıq. Biz qələbə qazandıq. Sağ olun, sağ olun. Şəhid anasının, atasının qarşısında baş əyirik, şəhidin qarşısında baş əyirik. Biz söz veririk ki, heç vaxt onları unutmayacağıq. Allah şəhidlərinə rəhmət eləsin.